Salam aleykum. Hardayam? Ramanı safxozdayam. Yola bax. 162-163'ün dayanacağı. Yoldan 20 metr məsafədə. Evin içərisindən danış olaq. Bura həyətidir. Kürsülüdür. Kurqavay qoşadaş evdir. Yani bu evdə yaşamayasan nə edəsən? Evin gözəlliyinə bax. Padval da var. Padval da qurudur. Əsas odur küpçəsi var. Küpçə soruşurdu. Zeyə küpçəli ev olsun. Bu daha. Gəl al. Evin içərisindən tanış olaq. Ayaqqabılarınızı çıxardı. Sonra deyirsiniz ki, ayaqqabılı niyə çıxarmısan evə girəndə? Çıxartdım ayaqqabılı. O, bura zalıdır. Zalı çox genişdir. Normal, kombi xəttləri çəkilir. Plastik pəncərləri də bahalı pəncərlərdəndir. Öz həyətinə baxır. Geniş. Rahatlıq axtarsan, gəl. Sağda kuknasıdır. Kuknası da çox genişdir. Baxın. Normal, öz həyətinə baxır. Mini villa gedir də belə evlər. Qiyməti ilə münasibdir. Bax, burada da bir dənə yataq otağı. Bu da öz həyətinə baxır. Açdım pəncərəni. Gün promo evin içərisində durur. Düz üzbəyizində hamam sanuzeldir. Hamam sanuzel də təmirlidir. Qoşadaş, hər yanı qoşadır. Buradan gəldi. Burada da bir yataq otağı var. Biraz içərisi qaranlıqdır. Ama ölçüler çok genişdir. Işıqları boşmayıblar onun için. Qiymətin qeyd edirəm 55 min manata. Real alıcı əlaqə saxlasın gəlsin. Danışarıq. Özür bilirsiniz, mən kasıbın dostuyam. Endirim bizim işimizdir. Narahat olmayın, gəl.